Ailəni təmsil edən yetkinlik yaşına çatmış və əmək qabiliyyətli şəxs, belə şəxs olmadıqda ailə üzvü olmayan himayətçi, qəyyum, köməkçi və ya vəkil edilmiş şəxs sosial yardımın alınması üçün müraciət edə bilər. Müraciət etmək üçün ailə tərkibi haqqında araşış və ailə üzvlərinin razılığı əsasında notariusdan təmsilçilik ərizəsi əldə etmək lazımdır. Növbəti addım ünvanlı yardım al sisteminə, yəni ventəsə daxil olaraq məlumatları elektron formada doldurmaq və sonunda təsdiq etməkdir. VMT tərəfindən arzə bəyannamədə qeyd edilmiş məlumatların elektron hökumət portalı üzərindən müvafiq qurumların informasiya sistemləri və əhliyyətləri ilə xüsusi proqram təminatı vasitəsilə uzlaşdırılaraq yoxlanması həyata keçirilir. Müddətlər. Sosial yardımın alınması üçün müraciətlər VMT tərəfindən 15 iş günü müddətində araşdırılır və sosial yardımın təyin olunması və ya təyin olunmasından imtina edilməsi barədə müvafiq qərarla çıxarılır. Sosial yardım onu almaq üçün müraciət edilən ayın 1-dən etibarən bir il müddətinə təyin olunur. Sosial yardımın məbləği ailə tərəfindən ardıcıl gələn 2 ay müddətində kart hesabından götürülmədikdə BMTƏ tərəfindən sosial yardımın verilməsi dayandırılır və ailənin sosial yardım almaq hüququna təmsilçilik müraciəti əsasında yenidən baxılır. Sosial yardım təyin edildikdən sonra ailənin gəlirlərində dəyişiklik baş verdikdə sosial yardım alan ailə bu barədə elektron formada BMTƏ-yə 15 iş günü müddətində məlumat verməlidir. Qanunla dövlət sosial yardımı haqqında qanunun 10.2-ci maddəsinin tələb pozulduqda həmin ailə 1 il müddətində sosial yardım almaq hüququnu itirir. Aşağıdakı səbəblərdən biri olduqda sosial yardımın təyin olunmasından imtina edilir. Ərizə bəyanamədə qeyd edilmiş məlumatların yoxlanma zamanı məlumatlarda uyğunsuzluq aşkar olunduqda sosial yardım üçün müraciətin əvvəlki ardıcıl gələn 12 ay ərzində ailənin ortaq gəlirləri hər bir ailə üzrə üçün ehtiyac meyarlarının məbləğə bərabər və ya ondan yuxarı olduqda ailənin mülkiyyətində və ya istifadəsində nəqliyyat vasitəsi olduqda ailənin əmək qabiliyyətli işləməyən üzvü Dövlət Məşğulluq Agentliyinin struktur bölməsi tərəfindən təklif olunmuş 2 münasib işdən imtina etdikdə ailənin hər adam başına düşən kommunal və rabitə xərclərinin cəminin orta aylıq məbləği ölkə üzrə təsdiq olunmuş yaşayış minimumunun 15%-nə bərabər və ya ondan yuxarı olduqda ailənin mülkiyyətində müxtəlif ünvanda 2 və daha çox eyni təyinatlı daşınmaz əmlak olduqda